31 dekabr dünya Azərbaycanlılarının həmrəylik günüdür. Bu bayram dünyanın 70-dən çox ölkəsində yaşayan 50 milyondan artıq Azərbaycanlı ilə əlaqələr qurmaq, onlar arasında birlik və həmrəylik yaratmaq işində mühüm rol oynayır. Dramaturq, şair və nasir, teatrşünas, kinoşünas, tərcüməçi, kinosenarist, jurnalist, aktyor və rejissor Cəfər Cabbarlı 1899-cu ildə doğulub. Ədəbiyyata şeirlə gəlib və ilk mətbu şeirləri 1911-ci ildə Həqiqət Əfkar qəzetində dərc olunub. Bir-birinə vəfalı səriyə yaxud göz yaşları içində gülüş, solğun çiçəklər, Nəsrəddin Şah, Trablis müharibəsi və ya Ulduz, Ədirnə fəthi, Bakı müharibəsi, Aydın, Od gəlini kimi əsərləri qələmə alıb. Kimyaçı alim akademik Yusif Məmmədəliyev 1905-ci ildə Ordubadda dünyaya gəlib. Respublikada elmin inkişafının bütöv bir dövrü onun adı ilə bağlıdır. O, 1945-ci ildə Azərbaycan SSR Elmlər Akademiyasının təsisçilərindən və ilk tanınmış 15 akademikindən biri olub. 200-dən artıq elm əsərin, 6 monografiyanın müəllifidir. Şair, publisist Zeynal Cabbarzadə 1920-ci ildə Bakıda doğulub. Yaradıcılığa kiçik yaşlarından başlayıb, onun Puşkin adlı ilk mətbu şeiri 1937-ci ilə dərc edilib. Cəbhə şeirlərinə ibarət Xaniman adlı ilk kitabı 1946-cı ildə işıq üzü görüb. Ədəbiyyat qəzetində ədəb işçi, Pioner jurnalında məsul katib vəzifələrində çalışır. Xalq rəssamı Rasim Babayev 1927-ci ildə Bakıda dünyaya gəlib. Əzim Əzimzadə adına Azərbaycan Dövlət Rəssamlıq Məktəbində və Surikov adına Moskva Rəssamlıq İnstitutunda təhsil alıb. Boyakarlıq və dəzgah qrafikası janrlarında işləyib. Daşkəsən, Sumqayıt, Qobustan, Xınalıq, Linagurabrə silsilələrinin, habelə Ölüm Düşərgəsi, Qardaş Xatirəsi, Dağlar və digər boyakarlıq əsərlərinin müəllifidir. Tanınmış rejissor Rav Kazimovski 1928-ci ildə Bakıda doğulub. Azərbaycanda ilk radio və televiziya rejissoru olan Rauf Kazimovski monumental iri miqyaslı tamaşalara quruluş verib. 1956-cı ildən isə ömrünün sonuna dək televiziyada quruluşçu rejissor işləyib. Onun hazırladığı Olmasın Bu Olsun, Şeyx Sənan, Ölülər, Kəllə, Arxiv Baba və Lyonka tamaşaları radiomuzun qızıl fondunda saxlanılır. Xalq artisti Yalçın Rızazadə 1946-cı ildə Lənkəranda dünyaya gəlib. Sənət yolu orta məktəbdə təhsil aldığı illərdən başlayıb. Azərbaycan Dövlət Mədəniyyət və İncisənət İnstitutunu, Üzeyir Acıbəyev adına Azərbaycan Dövlət Konservatoriyasını bitirib. Konservatoriyanın tələbəsi olarkən Azərbaycan Dövlət Teleradio Komitəsində rejissor asistenti kimi işə başlayıb. Çalışdığı illərdə Gülarə Əliyevanın Dan Uluzu ansamblına dəvət alıb.